Hər vaxtınız xeyir, Laf TV-nin studiyasında Afət Elman qızıdır. Məlum olduğu kimi bizim qaynar xəttimiz mövcuddur. 070-394-11-11 qaynar xəttimiz var və bu qaynar xəttimiz hər bir şikayətçinin üzünə, necə deyək, qulağına açıqdır. Və həmin qaynar xəttimizə şikayətçilər qarşılaşdıqları problemləri, şikayətləri ünvanlayırlar və biz də Laf TV olaraq həmin şikayətləri çalışırıq ki, dinləyək və lazımi instansiyalara çatdıraq və ən əsası problemi həll etmiş olaq. Və bilirsiniz ki, neçə vaxtdır ki, bizim güc xəbər verilişimiz fəaliyyət göstərir. Bugün günlərdən həftənin şənbə günü və güc xəbər verilişi ilə qarşınızdayıq. Və studiyamızın qonağı 070-394-11-11 qaynar xəttimizə müraciət edib, öz şikayətini bizə çatdırıb və biz də şikayətçini Güləhməd Rəcəbovu studiyamıza dəvət etmişik ki, onun problemini dinləyək. Xoş gəlmişsiniz Güləhməd müəllim. Çox sağ olun. Öncə həm də tamaşaçılara xatırladım ki, Güləhməd müəllimin şikayəti nədəndir? İnsan 1974-cü ildən əmək fəaliyyətinə başlayıb və 1974-cü ildən vətəndaş olaraq çalışır və indi, hətta deyərdim ki, bir ildə ötür, pensiya yaşına çatıb, pensiya həddinə çatıb və təəssüf ki, 1974-cü ildən əmək fəaliyyəti göstərən bir insan, Güləhməd Rəcəbov, pensiyaya çıxa bilmir, təqaüd ala bilmir. Bunun səbəbi nədir? Gəlin özündən işləyək. Buyurun. Demək, mən 1974-cü ildən 2006-cı ilə qədər mənim əmək kitabçamda qeydiyyat var, işləmişəm. Mənə müraciət elədilər ki, sən güya, sənin telefonu var, SMS gələcək, sən pensiyaya çıxacaqsan. 5 gün gözlədim, heç SMS gəlmədi. Müraciət elədim Sumqayıt şəhərinin, mən SABES-in deyim də elə, Sosial Müdafiə Fonduna. Oradan mənə dedilər ki, gedin asan xidmətə, orada hamısı həll olunacaq. Asan xidmətə sənədlərimi verdim, ərzə yazdım, dedilər ki, bir 10 günə sizə məlumat veriləcək. 10 gün oldu, 15 gün, 1 ay. Getdim, axırda mənə dedilər ki, sən ged yenə Sosial Müdafiə Fonduna Sumqayıta. Orada maraqlan görünəyə görə cavab gəlmir. Mən gəldim ora, mənə başladılar ki, bəs siz apteçini bazada işləmişsiniz, siz arxiv gətirməlisiniz. Mən də belə başladım danışmağa ki, arxiv, mən də axı hardan gətirim arxiv? Təbii ki, arxiv gətirmək sizin vətəndaşın işi deyil, axı. Bəli, mən orada olaraq... Onlar araşdırmalıdırlar, arxiv göstərməlidirlər. Dedim ki, axı, mənim borcum deyil arxiv. Dedi, yox, sizin borcunuzu, gedin arxiv gətirin. Orada bizim sahəyə baxan Vüqar adlı bir şəxs var, cavan oğlandı. Dedi, yox, arxiv gəlməlidir. Mən də çox yerlərə müraciət edirəm. Siz soruşdunuz ki, arxivi mən vətəndaş olaraq haradan əldə edə bilərəm? Bu mənim işim deyil, axı, mənim görəcəyim iş deyil. Bu mənə dedi, siz də çalışın, gətirin, biz də çalışacaq. Nəysə, üstündən bir ay keçdi, iki ay keçdi, arxiv yoxdur. Mən gəl maraqlandım öz arxivimizdən. Bizim də həmin apteçinin bazamız 2012-ci ildən bağlanıb, özəlləşibdir. Satılıb ora. Arxiv yoxdur. Mən çox yerlərə müraciət elədim. Daha ki, mənə başladılar, o yerə gəldi, çıxdı ki, mən özüm məhkəməyə müraciət elədim ki, öz belə-belə də mənə arxiv istəyirlər. İqtisad məhkəməsi, demək, İsmail Quliyev hakim, 4 dəfə mənim işimə baxdı. Mənim xeyrimə heç bir qərar vermədi. 4 dənə şahid aparmışam. Birinci dəfə İsmail Quliyev mənə dedi ki, demək, bizdə şahidlik rol oynamır. Ləğv olubdur, nə deyib ki, mən dedim, başıma dönüm, hakim, nətər yəni ləğv olubdur, şah dövründən şahidlik var. Dedi, yox, mən gəldim Sumqayıt məhkəməsinin, müraciət elədim ki, bəs belə-belə mənə deyirlər İqtisad məhkəməsindəki şahidlik ləğv olub. Dedi, yox, ləğv olmadı, sən ged işvi tələb eləyirəm. Nəysə, elə oldu ki, 5-ci dəfə mənim işim düşdü Ceyhun Məmmədova. O hansı məhkəmədə idi? O da İqtisad Məhkəməsində, Ceyhun Məmmədov. O, bütün şəkilləri, sonra o şahidlərin dinləmək məzmunları, izahatları, hamısın. Ceyhun Məmmədov dedi, əgər mən bu cür şahidlərlə, bu cür sübutlarla mən sənin əksivə qərar versəm, mənim əlim kəsilər. O götürdü, mənim xeyrimə qərar verdi. Qərar nədən ibarət oldu? Qərar... Demək, yazılıb ki, orada qərar düzdür, mən gətirmədim, qərar məndə evdədir. O, yazılıb ki, orada ki, şəxsin xeyrinə burada qərar verirəm ki, bunun
şahitler de var, subutları var ki hakikaten bu abdestinin bazada 75'ten işleyipti. İndi gözleri apelasiya mahkemesinin. Mesela o həmin məhkəmə qərarı bu vaxta qədər niyə icra olunmadı? İcra olunmadı. Onlar verdi ki, getdim sosial müdafiə fondundan mənə məktub gəldi ki, gəl sənə biz sosial pensiya verək. Yəni ki, 25 il iş stajı ilə sənə sosial pensiya. Mən də ona razılaşmadım. Mən öyrəndim ki, sosial pensiya 130 manatdır. Mən nəyə görə 130 manat, hansı ki mənə 250 manat düşür, mənə 130 manat alam. Mən razılaşmadım. Bunlar götürdü, verdi Sumqayıt Sosial Müdafiə Fondu apelyasiya məhkəməsinə. İndi öyrənmişəm ki, həmin onların özündən, orada bizim əraziyə baxan Vüqar deyir ki, sosial apelyasiya məhkəməsindən sonra əgər sənin xeyir və qərar çıxarsa, o getməlidir ali məhkəməyə. Mən dedim, mən nə eləmişəm ki, ay balam, mən qanunu... Bu, əslində qalsa prosedur qaydalarının pozulmasıdır, hüquqi qaydalarının pozulmasıdır. Çünki əgər hər hansı bir məhkəmə qərarı varsa, məhkəmə qərarı dərhal icra olunmalıdır. O halda o müxtəlif instansiyalara, daha yuxarı instansiyalara, tutaq ki, İqtisad Məhkəməsi, sonra Apellyasiya Məhkəməsi, tutaq yuxarı məhkəmə instansiyası da bilirsiniz, Ali Məhkəmədə. O halda həmin instansiya qurumlarına gedir çatır ki, orada qanunsuzluq olsun, orada razılaşmama olsun, elementi olsun. Əgər məhkəmə artıq sizin xeyrinizə qərar çıxarıbsa, o qərar icra olunmalıdır. Yoxsa ötür-ötür bu qərar icra olunmaq əvəzinə niyə göndərilməlidir Apellyasiya Məhkəməsinə, niyə yenidən başqa bir məhkəmə instansiyasına ünvanlanmalıdır? Siz bununla bağlı başqa hansı rəsmi qurumlara müraciət eləmişsiniz? Sizin məhkəmə qərarınız icra olunmalıdır. Eləmədilər, mənim qərarımı icranı eləmədilər. Mənim də üzrüm. Siz məhkəmə qərarının icra olunmaması ilə bağlı hansı qurumlara da heç, bir dənə sosial müdafiə fonduna müraciət eləmişəm. O da deyib ki, gözləməlisən, apellyasiya məhkəməsi olmalıdır, o görək nə qərar çıxardır, ondan sonra ali məhkəmə. Mənim də turdavoyum, əmək kitabçam gül kimi daha, bir dənə qaralama yoxdur. Mənim, bizim əraziyə baxan həmin Vüqar, məni məcbur eləyir ki, ged arxiv gətir. Mən də deyirəm, arxiv budur da, mənim arxivim budur. İki dənə iş yerim var mənim Turdavoyda. Özdə köhnə, 74-cü ildə açılan Turdavoydur bu. Məni əsaslandırmır, deyir, yox. Orada, bilirsiniz necədir, kimini yandırır, kimini qandırır. Mənim imkanım yoxdur, pul vermədim deyənə, məni belə zülümə salıblar. 18 aydır mən zülümdəyəm, pensiya ala bilmirəm. Amma şəxs var ki, gedir, pulunu verir, verən kimi prezidentin qərarı var. 2019-cu ilin yanvar ayından qərar verib ki, prezident şəxsin əqəmləri, əmək kitabçası təmiz isə, ona heç bir arxiv tələb olunmur. Yanıbsa, itibsə tələb lazımdır. Əmək kitabçası əsasında onun pensiyası düzəlməlidir, verilməlidir. Mənim də əmək kitabçam tərtəmiz. Bunlar daha prezidentin verdiyi fərmana da əməl eləmədim. İndi nə işlə məşğulsuz? Heç bir şey, oturmuşam evdə. Pensiya yaşınız çatıb, pensiyaya çıxmırsınız, çıxmamışsınız, daha doğrusu pensiya hüququnuzdan istifadə edə bilmirsiniz, yəni pensiya almırsınız, bu vaxta qədər 18 ayda siz pensiya almalısınız, pensiya almırsınız. Almıram, bəli. Və bu artıq bir qanun pozuntusudur burada. İkinci bir tərəfdən də ki, siz pensiya yaş həddindən çatdığınız üçün başqa bir yerdə də təbii ki, işlə təmin oluna bilmirsiniz. Ona görə də sizin barənizdə İqtisad Məhkəməsinin çıxardığı qərarın icrasına yönəli addımlar atılmalıdır. İndi hal-hazırda sizin iş nə yerdədir? Ayın, sentyabr ayının 23-də mənim apellyasiya məhkəməsində hakim yenə mənim işimə baxacaq. Çox maraqlı burada vəziyyət yaranır, tamaşaçılar da bilsin. Və Güləhməd Rəcəbov, yenə də xatırladıram ki, 1974-cü ildən əmək fəaliyyətinə başlayıb, elə əmək kitabçası da bizim yanımızdadır. Əmək fəaliyyətinə başlamış bir insan artıq pensiyaya yaş həddi çatıb, artıq pensiya yaş həddindən də bir ildə ötüb deyək, 66 yaşı var. Amma 18 aydır insan özünün o pensiya hüququndan istifadə edə bilmir. İqtisad məhkəməsinə müraciət edib, İqtisad məhkəməsi xeyrinə qərar çıxarıb, amma nə baş verir? Məhkəmə də bu qərarın icrasına bir nəzarət etmir. Məhkəmənin işi həm də qərar çıxarmaqdan əlavə qərarın bir icrasına yönəlik addım da atmalıdır. Amma indi nə olub? Güləhməd Rəcəbov təkrar digər bir instansiyalarda müraciət etmək məcburiyyətində qalır. Artıq yenə iş apellyasiya məhkəməsindədir. İndi gözləməlidir ki, apellyasiya məhkəməsi nə qərar verəcək. Amma burada çox qəribə bir situasiya yaranır. Burada biraz riyazi dildə deyək, biraz loru dildə deyək, 2x2-dir.
Burada əlavə nəsə Amerika kəşf eləməyə, nəsə bir analiz etməyə ehtiyac yoxdur. İnsan yaş həddini, pensiya yaş həddindədir, indi işlədiyi müddətdə özünün pensiyasını tələb edir. Amma ona nə təklif edirlər? Sosial pensiya deyir sizdə. Bəli, sosial pensiya. Bu pensiyada təbii ki, məbləğ aşağı olacaq. Həmin məbləğlə də razılaşmır, haqlı olaraq da vətəndaş razılaşmır bununla. Biz bütün bu məsələlərlə bağlı, əslən qalsa absurd bir məsələdir. Pensiya yaşına çat, işlə, uzun illər işlə, uzun illər müəyyən bir sahədə fəaliyyət göstər və gəlsin yaş həddini çatsın, pensiya yaş həddinə çatasan və sənə pensiya verməsinlər. Nəyə görə, hansı əsasına, nə səbəbə, başqa bir alternativ yollar fikirləşməyə nə ehtiyac var, niyə vətəndaşa sosial pensiya təklif olunur? Axı, insan işlədiyi müddətdə nə qədər iş təcrübəsi, iş stajı varsa, o müddətdə pensiyasını almalıdır. Ona düşən pensiya hesablanmalıdır. Bu da artıq həmin qurumların özünün üzərinə düşən işdir. Hesablanmalıdır ki, işlədiyi müddətdə 74-cü ildən əmək fəaliyyəti göstərdiyi müddətdən ta son müddətə qədər, pensiyaya çıxdığı müddətə qədər, yaş həddinə qədər, nə qədər ki ona məbləğ hesablanmalıdır, həmin məbləği vətəndaş almalıdır və oturub pensiyasını almalıdır. Artıq pensiya almaq uğrunda savaşa başlamamalıdır, bu mübarizəni aparmamalıdır. Çünki vətəndaşın nə günahı var? Vətəndaş işləyir və sonunda hər kəsə Allah nəsib eləsin ki, pensiya yaş həddinə gəlib çatsın. Və insan gəlib pensiya yaş həddinə çatıb, indi o pensiyasını almalıdır. Nəyə görə insanı bu qədər bürokratiyaya yuvarladırlar? Nəyə görə süründürməçilik olur? Nəyə görə ötür-ötür oyunu olur? Nəyə görə məhkəmələrdə öz pensiya haqqını tələb eləməlidir? Axı burada gəliz olan bir məsələ yoxdur. Məsələləri niyə gəlizləşdirirlər bu qədər? Doğrusu, mən sizin bu şikayətiniz bizə daxil olanda mən çox təəccübləndim. Fikirləşdim ki, belə bir şey etmək mümkündür mü? Niyə edilsin axı bu şey? İnsanları, vətəndaşları, adi bir özlərinin haqları, çatdığı haqqı tələb etmək üçün insanları niyə bu qədər rəncid edirsiniz? Niyə bu qədər narazı salırsınız? Niyə bu qədər vətəndaşı dövlətdə narazı salırsınız? Nədir bu süründürməçiliyin mənası? Və mən buradan tələb edirəm ki, İqtisad Məhkəməsi də özü qərarın icra eləməlidir. İqtisad Məhkəməsi qərar veribsə vətəndaşın xeyrinə, qərarını icra etməlidir. Və buyurun, Gül Əhməd müəllim, başqa sizin hansı... Mən bir sözlə qeyd edeyim ki, məni ilə o şahidlik edən 4 nəfər mənim iş yoldaşı. Demək, onlar da hamısı sıravi işçiydi, sürücü vəzifəsində işləyirdilər. Onlar hamısı pensiya alırlar. Həmin Sosial Müdafiə Fondundan dərman bazasından pensiyaya çıxıblar, pensiya alırlar. Bəs sizə qarşı niyə belə ayrı seçkilik yaranır? Mən bilmirəm. Mənə bax bu cür ayrı seçkilik. Daha orada Ceyhun Məmmədov hakim İqtisad Məhkəməsində orada bir söz işlətdi ki, burunun hesabına yaş da yanır. Mən bilmirəm. Bir dənə mənəm orada düşmüşəm, bax belə zülümə. Amma istənilən halda sizin də bir vətəndaş olaraq hüququnuzdur ki, İqtisad Məhkəməsinin sizin xeyrinizə çıxardığı qərarı əlinizdə rəhbər tutasınız. Çünki bu sizin əlinizdə ən böyük silahdır və siz tələb edəsiniz ki, həmin qərar icra olunsun. Artıq ötür-ötür oyunu yox, işin məhkəmələrə gedişi yox, siz həmin qərarın icrasını tələb eləməlisiniz. Və lazımi instansiyaları tələb eləməlisiniz ki, həmin instansiyalarda bu məhkəmə qərarını icra etsinlər. İnşallah. Və mən bu məsələ ilə bağlı qərəzli olmayaq deyə, çünki burada heç bir qərəzlik anlayışı da yoxdur, fakt göz qabağındadır. Siz vətəndaş olaraq bizə şikayət eləmişsiniz, şikayətinizin də məzı artıq məlumdur. Biz müraciət elədik Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə və sizin probleminizi, bizə daxil olan şikayətinizi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmilərinə çatdırdıq ki, belə bir vətəndaş bizə müraciət edib, bu vətəndaşın şikayəti budur, problemi budur, 66 yaşı var. Pensiya həddinə çatıb, pensiya almalıdır, amma pensiyasını ala bilmir. Səbəb nədir? Bizə səbəbi deyin, aydınlaşdırın, bizə bilək. Və Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmisi, mətbuat katibi Fazil Talıblı ilə əlaqə saxladıq. İndi gəlin Fazil Talıblını da eşidək, görək onun mövqeyi nədən ibarət oldu. Gül Əhməd Rəcəbov yaşa görə əmək pensiyası təyin edilməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun Sumqayıt Şəhər Şöbəsinə 2019-cu ilin aprel ayının 29-unda müraciət etmişdi. Vətəndaşa pensiya təyin edilərkən şöbəyə təqdim etdiyi əmək kitabçasında qeyd olunan 1975-ci il tarixindən 2006-cı il tarixədək sosial sığorta stajının yoxlanılması zərurəti yaranmışdı. Lakin işlədiyi müəssisənin arxiv sənədlərinin olmaması səbəbindən qeyd edilən dövrlərin yoxlanılması mümkün olmamışdı və bu səbəbdən də vətəndaşa əmək pensiyası təyin edilməsi mümkün olmamışdı. Biz bu barədə vətəndaşın özünə də ətraflı məlumat vermişik. Onun məlumatı var bu barədə.
Məlumat üçün də bildirim ki, dövlət başçısının 2017-ci il 1 may tarixli fərmanı ilə əmək pensiyaları haqqında qanunun 7-ci maddəsinə edilmiş dəyişikliyə əsasən 63 yaşına çatmış kişilərin fərdi hesabının sığorta hissəsində qeydə alınmış pensiya kapitalı əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə, sığorta stajından asılı olmayaraq, bu pensiya təminatına imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ var. Və bu qanunun 7-ci maddəsində nəzərdə tutulmuş kişilərin yaş həddi 2017-ci il 1 iyul tarixindən başlayaraq 2021-ci ilin 1 iyuluna dək, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nə dək hər il 6 ay artırılır. Hal-hazırda ölkəmizdə yaşa görə əmək pensiyasına çıxmaq üçün yaş həddi kişilərdə 65, qadınlarda 62 yaşdır. 1975-2006-cı illərdə əmək kitabçasında qeyd olunan müəssisələrdə işlədiyi dövrü sosial sığorta stajına daxil etmək üçün hazırda məhkəmə qərarı olmalıdır və bu iş də məhkəmədədir. Ona görə məhkəmənin qərarını gözləmək lazımdır. Fazil Talıblı mövqeyini açıqladı. Mövqe nədən ibarət oldu? Yenə də bir xatırlatma verək ki, belə bir mövqe oldu ki, vətəndaşa pensiya təyin edilərkən şöbəyə təqdim etdiyi əmək kitabçasına qeyd olunan, yəni siz dediyiniz tarixdən, 1975-ci il tarixindən 2006-cı il tarixədək sosial sığorta stajının yoxlanması zərurəti yaranıb və bu, təbii ki, yoxlama prosesi aparılmalıdır, lakin müəssisənin arxiv sənədlərinin olmaması səbəbindən qeyd edilən dövrlərin yoxlanması mümkün olmamışdır. Bu səbəbdən də vətəndaşa əmək pensiyası təyin edilməsi mümkün olmamışdır. Çox absurd bir cavabdır. Yəni, arxivin yoxlanılması, arxivi tapmaq, yəni bu artıq vətəndaşın problemi deyil. Arxiv yoxdursa, əslində qalsa olmalıdır, yoxdursa deyiriksə, bu ən pis formadır. Olmalıdır. Amma arxivi araşdırmaq, arxiv yoxdursa, vətəndaşın burada nə günahı var? Yəni, burada zəruri yoxlama keçirilir və bu yoxlama anlayışında, yəni, istənilən halda sizə pensiya təyin edilməlidir. Yəni, bu yenə də bəhanə deyil, əsas deyil. Və həm də bildiriblər ki, bununla bağlı məhkəmə qərarı olmalıdır. Həmin dövrdə işlədiyiniz dövr nəzərdə tutulur, 1975-2006-cı il nəzərdə tutulur ki, əmək kitabçasına qeyd olunan müəssisələrdə işlədiyi dövrü sosial sığorta stajına daxil etmək üçün məhkəmə qərarı olmalıdır. Məhkəmə qərarınız da var. Başqa nə səbəb var? Başqa nə olmalıdır ki, sizin barənizdə qərar çıxarılsın? Məhkəmə qərarı olmalıdır deyilir. Məhkəmə qərarı da var. İqtisad məhkəməsi Güləhməd Rəcəbovun xeyrinə qərar çıxarıb. Arxiv sənədi yoxdursa, o artıq vətəndaşın problemi deyil. O lazımi instansiyanın problemidir. Və bu cür məsələlər doğrudan insan baxanda, bir araşdırma aparanda özü də dəhşətə gəlir ki, necə ola bilər ki, hər şey vətəndaşın boynuna qoyulmamalıdır axı. İndi arxiv sənədi yoxdursa, bu vətəndaşın problemi deyil. Arxiv sənədi yoxdursa, bu artıq sizin özünüzün probleminizdir, lazımi instansiyaların problemidir, lazımi qurumların problemidir və məhkəmə qərarını tələb edirlərsə, məhkəmə qərarı da var. Başqa da deməyə söz yox. Çox sağ olun, Güləhməd müəllim. Uğurlar arzulayıram və mən hesab edirəm ki, bu problem həllini tapmalıdır, tez bir çok zamanda həllini tapmalıdır. Minnətlərəm çünki burada sizin tərəfindən, vətəndaş tərəfindən səslənən fikirlər artıq elə bir fikirlərdir ki, burada deyir, görünən dağa nə bələdçi. Siz işləmişsiniz, 74-cü ildən işləmişsiniz, pensiya yaşına çatmışsınız, pensiyaya çıxmışsınız, amma pensiya ala bilmirsiniz. Məhkəmə də sizin xeyrinizə qərar çıxarıb ki, siz pensiya almalısınız və Sosial Müdafiə Fondunun, Sosial Müdafiə Nazirliyinin də işi vətəndaşın pensiyasını verməkdir. Və salam, burada qəliz bir məsələ yoxdur. Elə özləri də bizə etdikləri cavabda, verdikləri cavabda onu dedilər ki, bəli, arxiv sənədi olmayıb, ona görə də sizə qarşı, sizə görə bir qərar verə bilmirlər, onlar da əmək pensiyası müəyyənləşdirə bilmirlər və ikinci səbəb də göstərirlər ki, iş məhkəmədədir, məhkəmə qərarı da yoxdur. Məhkəmə qərarı da olub İqtisad Məhkəməsində və siz tələb etməlisiniz vətəndaş olaraq ki, İqtisad Məhkəməsinin sizin xeyrinizə çıxardığı qərar hökmən icra olunsun. Siz yenidən hansısa bir məhkəmə instansiyasına müraciət etməməlisiniz. Üz tutmamalısınız. İndi deyirsiniz iş apellyasiya məhkəməsindədir. Bəli, bəli. Amma mən hesab edirəm ki, yəni bir hüquqi prosedurlar var, bizi yəqin hüquqşünaslar da dinləyirlər. Artıq məhkəmə qərarı varsa, o qərardan siz ancaq şikayət ediləcəyi təqdirdə başqa instansiyalara müraciət edə bilərsiniz. Tutaq ki, sizin barənizdə məhkəmə qərarı sizin xeyrinizə çıxarılmayıb, siz vətəndaş olaraq sizin haqqınızdır ki, ona etiraz olaraq artıq İqtisad Məhkəməsinə, siz Apellyasiya Məhkəməsinə şikayət edəsiniz. Burada da sizinlə şikayətli heç bir yer yoxdur. Siz artıq sizin
tələbləriniz yerinə yetirilib və İqtisad Məhkəməsi xeyrinizə qərar çıxarıbsa, siz Apellyasiya Məhkəməsinə, hansısa digər məhkəmələrə müraciət etməməlisiniz. Mən onu həmin o Vüqara dedim, Vüqar bizim sahəyə baxana, dedim ki, mənim bu qərarım baxçına, o mənə dedi ki, bizim nazir yeni Sahil Babayev gəlibdir, elə bir qərar veribdir ki, şəxs əgər məhkəməyə müraciət edirsə, Ali Məhkəməyə kimi getməlidir. Ali Məhkəməyə kimi o halda getməlidir ki, şəxsin hüquqları təmin olunmur. Amma İqtisad Məhkəməsi sizin xeyrinizə qərar çıxarıb və artıq bu sondur. Siz həmin qərarın icrasını tələb etməlisiniz. Çox sağ olun, təşəkkür edirəm Gül Əhməd müəllim. Xatırladım ki, studiyamızın qonağı şikayətçi Gül Əhməd Rəcəbov idi və Gül Əhməd kişi bizə şikayət edirdi ki, o pensiya yaş həddinə çatıb, artıq pensiya yaş həddindən də bir il ötüb, amma pensiyasını ala bilmir. Niyə ala bilmir? Biz bu məsələləri istədik burada aydınlıq gətirək və buna görə də əlaqədar qurum olan Əhalinin Sosial Müdafiə Nazirliyinin rəsmisi ilə əlaqə saxladıq və rəsmisinin mövqeyini dinlədik və hesab edirik ki, bu yetərli deyil. Çünki bütün işləri Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi etməlidir ki, vətəndaş inciməsin, narazı qalmasın, vətəndaşın hüququ pozulmasın və vətəndaşın barəsində məhkəmənin çıxardığı qərar icra olunsun ki, vətəndaşı təkrar hansısa digər instansiyalara müraciət etmək zorunda qoymuyor. Sağ olun və 070 394 11 11 bizim qaynar xəttimizdir. Şikayətlərinizi, izləşdiyiniz problemləri çəkin, göndərin ki, biz də Laf TV studiyasından səsləndirək, problemlərinizin həllinə kömək ola bilək. Bir də Laf TV-ni bəyənin, paylaşın ki, biz sizin hər yerdə səsiniz ola bilək. Hələlik.